Bu rəsm mənə hər fırça vuruşunda nəfəs aldığını hiss ettirir. Tablonun qarşısına keçdiyim zaman əsər mənə çox dəyə olma gəlir. Bu həmçinin insanda xoş bir təsir bağışlayır. Mənim adım Kristin Browndur. Müasir incə sənət muzeyində zəhrətçilərin iştirakı şöbəsinin lobbi menecerlərindən biriyəm. Baxdığım əsər John Mitchellin 1957-ci ildə çəkdiği Parabizan adlı əsəridir. Bu əsərə baxarkən narahatlıqlarım olan vaxtlar yadıma düşür. Səhv etmirəmsə, onun əsərini ilk dəfə kollecdə oxuyanda görmüşdüm. O vaxtlar mənim üçün olduqca çətin. Hətta çətinliklərin pik nöqtədə olduğu vaxtlar idi. Amma indi yaşadığım hər şey sayəsində özümü burada, bu oturaqda, bu tablonun qarşısında oturarkən tapmağa davam edirəm. Bura mənim üçün bir nöqtə təhlükəsiz sığınacaq oldu. Düşünürəm ki, onun əsərlərini bir kateqoriyaya daxil etmək lazım gəlsəydi, bu kateqoriya mənzərə olardı. Düzdür, o rəsmlərində mənzərələr çəkməyib. Onun təsvir etdiyi, təbiətin ona nə buraxdığı, xatirələri, bu mənzərələrin ona nəyi qoyub getdiyi dir. Məncə insanlar Jonun əsərlərinə baxarkən onun bu əsəri cəld və spontan şəkildə çəkdiyini düşünür. Amma bu həqiqətən çox da uzaq değildi. O çox düşünən rəssam idi. Nə etdiyini dəqiq bilirdi. İşlədiyi müddət ərzində bütün vizual qeydləri özündə saxlayırdı. Hətta bunu "zehni çamadan" adlandırırdı. Bu sanki ondan ilhamlanacağı bir albom idi. Həm bu haqqında, həm də öz zehni çamadanım haqqında fikirləşdiyim zaman sanki hər şey bütünləşir və beynimdə bir hekayə yaranır. Mənim üçün bu əsərdə həyecan, eyni zamanda dinamika və nəzarət var. Bunlar gördüyüm yox, hiss etdim şeylərdir. Əgər nə vaxtsa özünüzü stressli, çətinlikdə hiss etsəniz, sizi bura də məllimlə oturmağa, bu əsərə baxmağa dəvət edirəm. Sadəcə nəfəs almaq üçün bura də özünüzə vaxt ayırın və əmin olun ki, siz yalnız deyilsiniz.